بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده ما بعد. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله. Biz İbn-i Teymiyyə rəhiməhullahın Vasitiyyə Risaləsini oxumaqda davam edirik. Və keçən məclisimizdə yəni Allaha imanla Şeyx deyir ki, rəhiməhullah, iman gətirmək lazımdır ki, Allah subhanahu taala kitabında və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində Allahı necə vəsf eləyib, təhrifsiz, tatilsiz, təkifsiz və təmsilsiz isbat eləmək. Yəni, necə gəlir? Məlif burada, rəhiməhullah, əhl-i sünnə və cəmanın Allahın sifətləri barədə etiqadını bildirir. Sonra buyurur, rəhiməhullah, Bəl yu'minunə bi ənnə Allahə subhanəhu leysə kəmitlihi şey və və səmiyul basir. فلا ينفون عنه ما وصف به نفسه ولا يحرفون الكلمة عن مواضعه ولا يلحدون في أسماء الله وآياته ولا يكيفون ولا يمثلون ولا يمثلون صفاته بصفات خلقه. Sonra Şeyh Rahimullah Əhlüsünnə və Cəmanın Allah'ın sıfatları var da etiqadın mövqeyini bildirir ve buyurur ki بَلْ يُؤْمِنُونَ بِأَنَّ اللّٰهَ سُبْحَانَا Yəni, Əhl-i Sünnə və Cəmaə iman gətirir ki, Allah-u Teala'nın sifətləri ispatla təmsildən ispat edib, təmsildən uzaq edilməkdir. Yəni, Allaha oxşatmaq olmaz. Çünki bənzəri yoxdur. Və Şeyx Rahimullah burada Şura surəsi 11-ci ayəyə gətirir. Bu ayə, bu surə, bu daha doğrusu bu ayə elə bir ki, qaydadır Allah subhanahu aleyhi isim və sifətlərində. Şura 11. Allah taala buyurur, leysə kəmisliyi şey. Onun mislində heç nə yoxdur. Sonra, vəhu vəssəmiyyə ul basir. O eşidib görür. Birinci, inkar elədi bütün oxşarı. Sonra ispat elədi. İnkar elədi. Sonra ispat elədi. Yəni, yoxdur. Misli yoxdur. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدْ Misli yoxdur. Və لَيْسَ كَمِسْلِهِ شَيْءٍ Onun mislində heç nə yoxdur. Təbii ki, rədd kimə deyir? Bəzi firqələrə. Və məsələn, müməssilərə. Müməssilə, onlar hansılar ki, Allah-u Teala'nı deyirlər ki, Allahın əli bizim əli kimidir. Bu küfür də olmaz. Və ya həmçinin ayənin bir hissəsi muaddilələrə rədddir. Yəni, müharriflərə rədddir. Ki, Allah subhanahu aleyhi deyir, eşidib və görür. Və sonra şeyh buyurur ki, rəhiməllah, فَلَا يَنْفُونَ عَنْهُ مَا وَصَفَ بِهِ نَفْسَهُ Yəni, inkar eləmirlər. Nə Allah subhanahu aleyhi vəsf eləyib özün, inkar eləmirlər. Məsələn, demirlər ki, səmi və basir, eşidib görmək elmdir. Bir də təhli, deyirlər, səmiyyə basi ispat eləmirlər, deyirlər, elmdir. Lakin batıldır. İspat elə, əlhamdülillah, onsa sən desən ki, Allah-u Teala eşidib görür, o oxşatmaq mümkün deyil, xeyr. Çünki bənzəri yoxdur. Nədən qorxursan? Yəni, sən bundan qorxanda, deməli, elə çıxır ki, bənzəri var. Bənzəri var, oxşadacaqsan. Amma bənzəri yoxdur axı. Ona görə inkarda bunlar inkar ediblər Allah-u Teala'nın sifətləri. Hamısı o şübhəyə görə ki, oxşadacaq. Oxşatmaqdan qaçıblar, düşüblər küfrə. Və əhl-i sünnə və cəmaə fələ yənfunə ənhu mə vəsəvə himi nəfsəvü. Və Allah subhanahu teala necə vəsf eləyib özün, Allah əhl-i sünnə ispat eləyir yəni. Və Peyğəmbər sallallahu aleyhi necə vəsf eləyib, İspat edir. Və Əl-Sünnə və Cəmanın mövqeyidir. Və وَلَا يُحَرِّفُونَ الْكَلِمَا عَنْ مَوَادِعِهِ Və təhlifə varmırlar. Demirlər ki, məsələn, istiva, yəni istəvələdir.
İstiva yəni yüksəlmək, qalxmaq, yüksəlmək. Allah hər şeyi istiva elədi. Əhlüsünnə təhrif eləmir. Təhrif necə olur? Deyəndə ki, necə əşarələr deyib? İstəvlə. İstəvlə, yəni hökmü altına aldı. Elə bil ki, ərş Allahın hökmü altında deyildi. Qələbə çaldı. Elə bil ki, tabu olmurdu. Qələbə çaldı göykə. Yəni, o sözdən elə məna çıxır. Amma əslində, istəvlə demək batildir. Və dəlillərin nədir? Bilən kafirin şeiri. Yəni, Quran sünnədən dəlilləri yoxdur. Biz onlara deyirik ki, yaxşı, sizin ehtiqadı gətirin sələflərdən. Gətirin Peyğəmbər sallallahu əleyhi və səlləm, sahabələrdən gətirin, tabiinlərdən gətirin. Onlar gətirə bilmirlər. Əleyküsəlam. Onlar gətirə bilmir. Çünki onların əqidəsi sonradan yaranıb. Necə ki, başqa əqidələr də. Yəni, fikir versəz, qardaşlar, başqa fikirlər, başqa əqidələr, hamısı əsas üç əsrdən sonra yaranıb. Yəni, bir dənə sələflərdən başqa. Sələflər istinad edirlər hələ üç əsrə əsasən. Peyğəmbər sallallahu əleyhi və səhabələrə və tabiinlərə. Amma başqaları isə həm əqidə cəhətindən, həm fikir cəhətindən, həm yanaşma cəhətindən. Hamısı sonradan yalanandır. Hələ adlarına fikir versəz, o firqələrin adlarına fikir versəz, görəcəksiniz. Yəni, şəxslərə bağlıdırlar. Olan firqələri, yolları, əqidələri. Məsələn, Möhtəzillər, o ehtizad, Cəhm ibn-i Safvan və ya başqası Vasil ibn-i Ata. Məsələn, onlarla bağlıdır. Məclisi tərk etdiklərini görə Həsən el-Basri. Və ya məsələn, Əşarilər, Musa'nın Əşarilə bağlıdır. Baxmayaraq, Musa Əşari dönüb. Lakin ad qalıb, əslədə kulləbilərdir. Maturidilər şəxslə bağlıdır. Səmərqənddi, Maturidi. Onunla bağlıdır, Əmmansur. Bir dənə sələflərdən başqa sələflər şəxslə bağlı deyil əqidədə. Sələflər bağlı da əqidədə, Quran sünnə və sələfə. Və salam. Sələfə yəni gedir Peyğəmbər sallallahu əleyhi və səlləm sonra sahabələr, tabiinlər. Və fələ yənfunə ənhu mə vasafə bihi nəfsu. Yəni, əhlüsünə və cəmə Allah subhanət hələn sifətləri necə gəlib o cür qəbullər, inkar etmirlər. Yəni, bilirsiniz, qardaşlar, yəni, biz baxanda, məsələn, inkar edənlər Allahın sifətləri və ya bunlar ifrata varıblar. İfrata varıblar inkarda. Həmçinin, təbii ki, biz eyb sifətləri Allah talandan hamısını inkar edir, uzaqlaşdırır. Allah spontala eybi yoxdur. Bütün sifətlərində kamildir. Naqisliyi yoxdur. Amma məsələn, bunlar qorxublar, oxşadıcı ilə inkar ediblər həqiqəti və ifrata varıblar. Məsələn, bəziləri yeddi sifəti ispat edib başqaların təvil ediblər və ya təhrif ediblər. Bəziləri 8-i, bəziləri 20-ni, bəziləri hamısın. Bütün sifətləri. Bəziləri isim və sifətləri. Necə cəhmiyyə. Və həmçinin bu tərəf ifrata varanlar var, oxşadanlar, müməssilə, Allah təala oxşadanlar. Deyiblər ki, Əlan Əli bizim əl kimidir. Olmaz ola, o da batildir. Çünki bənzəri yoxdur axı. Bənzəri yoxdur. Əhlüsünə və cəmə əlhamdülə həmişə kimi orta mövqədədir. Hər bir məsələdə olduğu kimi bunda da. Yəni biz ifratın əleyhinəyik, nə ispatda, nə inkarda. Nə gəlib, onu ispat edirik və s. Nə gəlməyib, onu təsdiqləməyik. Ola bilər, görsəm, bəzi sifətlər var, sələflər deyiblər, iştihad ediblər, ola bilsin. Məsələn, məkan sözü. Məkan. Ola bilər, bəzi sələflərdən kimsə deyib, hə, o məkandır. Amma sələf işlətməyib. Sələf işlətməyibsə lazım deyil. Biz sadəcə İspat edirik, Allah səmadadır. Ərşinə istiva edib, yüksəlib. Və salam. Onlar bizə nə deyirlər? Deyirlər, siz yer verirsiniz məkan. Biz demirik ki, o, bu tərəfdə deyil, ərşiyə o tərəfdə deyil. Yox, məkan biz vermirik. Yəni, biz məkan verirsək, Allah təala oxşadacaq.
Aydındır? Bu müzakirə olamır məkan. Allah məkana ehtiyacı yoxdur əslə, heç nəyə. Quranda da deyir. Lakin biz isbat eləyirik nə gəlir? Ola isbat eləyirik. Amma nə çıxır o mənalardan? Biz varmırıq ona. Onu siz deyirsiniz. Ona görə onlar deyir ki, yox, Allah varsa, bizdə də varsa inkar edir. Onda Allah var. Hə, deyin, yoxdur. Sizin qaydaya görə Allah varsa deməz, yoxdur. Çünki deyirsən, Allah əli, hə, bizim əlimiz var, yoxdur. Üz, bizim də özümüz var, yoxdur. Yaxşı, var. Deyinən, nə? Deyir, yox, varsa, var. Yaxşı, burada neşin dediğin var? Deyir, yox, varlığı bizim varlığı kimi deyil. Onda qardaş, üzü də bizim üz kimi deyil. Olcu da bizim olcumuz kimi deyil. Barmaqlar da bizim barmaq kimi deyil. Baldırı da, əli də. Nə gəlib, nə gəlib? Nə gəlib? Hədin qarışlar. Sonra şeyh buyurur, وَلَا يُحَرِّفُونَ الْكَلِمَ عَنْ مُوَادِهِ Və təhrif etməzlər. Yəni, əhlüsün və cəmə, Allah talan sifətləri nə tatil, nə təhrif, necə keçdi, nə təmsil, nə də təkif etməzlər. Yəni, ola bilər, sözlər oxşasın. Sözlər oxşasın. Sözün oxşamağı o demək deyil ki, əli keyfiyyəti də o cürdür. Necə İbn Abbas deyir ki, radiyallahu anhümə, cənnətdə olan meyvələri, bu dünyada olan meyvələrinə adları eyni gəlir. Amma keyfiyyəti başqadır. Elə deyil. Məsələn, tutaq ki, alma, ola bilsin, cənnətdə alma var. Lakin buradakı almadır. Allah bilir. Keyfiyyət. Allah bilir. Əgər hələ məxluqlar arasında oxşarlıq alınmırsa, adlar hətta eyni olsa belə. Yəni, xaliq nə necə? Yəni, əslində onlar özləri oxşadırlar da xaliqi. Oxşadırlar. Sifət eşidəndə oxşadırlar. Deyirlər, yox, əldir şey, onun əli, bizim də əlimiz var. Oxşatdı. Qaçırlar, inkar elədir, əli nə deyirlər? Əli deyirlər, qüdrət. Qüdrət. Məsələn, onları deyəndə, Allah Quranda deyir, axı, mən Adəmi iki əlimlə yaratdım. O mən xələq dübiyyə deyil. İki əlimlə yaratdım. Ola deyirlər, qüdrəti ilə. Allah subhanətlə hər şeyi qüdrəti ilə yaratdım. Onda nə xüsusiyyət oldu ki, Adəm üçün burada? Onda Adəm üçün bir xüsusiyyət. Lakin ayədə xüsusiləşdirib Adəmi. Xüsusiləşdirib. Onda nə xüsusiyyət oldu? Allah taala hər şeyi qüdrəti ilə yaratdım. Oldu, yəni oldu. Əssalam. Sonra şeyh buyurur, rahiməllah. وَلَا يُلْهِدُونَ فِي أَسْمَاءِ اللَّهِ وَآيَاتِهِ وَلَا يُكَيِّفُونَ وَلَا يُمَثِّلُونَ صِفَاتِهِ بِصِفَاتِ خَلْقِهِ Sonra şeyh buyurur ki, rahimullah, çox əhl-i sünnə və cəmaə ilhad eləməz. Allah isim və sifətlərində keyfiyyəti eləməz, keyfiyyətə varmaz, bənzətməz, وَلَا يُمَثِّلُونَ mislində deməz, yəni məxluqun sifətini oxşatmaz. Yəni, biz ispat eləyəndə varmırıq, məxluqda var o yoxsa yoxdur, o sifət. Bizdə var o sifət yoxsa yoxdur. Onsa da olsa da düz oxşar yoxdur. Oxşar yoxdur. İlhad nədir ilhad? İlhad meyil, haqdan meyil eləmək. Mülhiddər. Mülhiddər eşidirsiniz, mülhiddər. Yəni, haqdan meyil eləyənlərdir. Onlar da cürbəcürdür. Burada Şeyh Fozan da Hafizullah İbn Qeym ilə nəql edir. Ümumiyyətlə, yəni bu ilhad məsələsində qeyd edirlər bunları. Ona görə ilhad, yəni meyl eləmək, düz yoldan meyl eləmək. Ona görə qəbirdə ləhəd deyiblər. Ləhəd. Qəbir iki cürdə axı, qardaşlar. Var ləhəd, var şaq. Yəni, ləhd hansıdır? Qəbir qazınır, qiblə tərəf olan divarda qazınır, ölü sökədilir ora, sağ çiyinin üstünə, sonra belə örtürlər ki, aşmasın. Aydındır? Ona deyirlər, ləhd. Yəni, düzdən meyl edir o tərəfə. Aydındır? Amma şaq qazınır, sonra içərdə qazınır yenə. Bizdə əsas bu cür qazırlar qəbri. Aydındır. Yəni, o sözdəndir mülhid, ləhəd. Hə?
Mülhiddi də neçə cürdür şeyh deyir, rəhməhullah, burada şeyh Fozan. Məsələn, mülhiddən, məsələn, mülhiddin növlərindən Allahın adlarını götürüb pirlərə qoymaq. Məsələn, şeyh burada misal çəkir. Qətəsimiyyətillət, minəl ilə. Yəni, lat, piri, mütpərəslərdə var idi müşriklərdə. Pirin adı lat idi, ilah sözündən götürmüşlər. Və ya Uzza, əziz sözündən götürmüşdür Allahın. Və həmçinin ilhadın növlərindən həmçinin Allahın məsələn adı ilə insana xas eləmək. Allaha olan sifətləri insana xas eləmək. Necə məsələn xristiyanlar nə deyirdi? Məsələn Allaha deyirdilər ata. Ata. Dillərə üçdür. Ata, müqəddəs ruh və oğul. Olmaz hələ. Olmaz. Yəni, hərdən deyirlər, o kişi, o kişi yuxarıda var, ispat edir səmada olmadan. Yəni, sıravar adamlara baxsana, onlar Allahın səmada olmanı ispat edirlər. Deyirlər, səmada olan. Əgər fikri yox, xarab möhtəzili, əşari, maturidi qarışdırmayıbsa, necə var insan qoysun? Deyəcək, Allah səmadadır. Və xristiyanlar Allahda olan sifəti veriblər ona, İsa'ya. Təbii ki, olmaz, batildir. İsa Peyğəmbərdir və salam. Sonra ilhadın növlərindən həmçinin qardaşlar. İlhadın növlərindən Allaha hansısa naqisliyi vermək. Naqis kimi təqdim eləmək Allaha. Yəni, məsələn, yahudilər. Yahudilər, məsələn, Quran-ı kəmdə, hətta misallar çoxdur da Allah subhanətə buyur. Yahudilər nə dedilər? İnna Allah faqir. Allah fəqirdir və nəhnu əqniyə. Bizi imkanlılar, bizi varlılar. Allah fəqir kimi vəsf elədilər. Olmaz, ilhadlıqdır bu. Və ya Allah da buyurur ki, onlar dedilər ki, cüddar yadullahi məqlulə. Və ya məsələn Allah da 6-cı gün istirahat etdi. Xəlq elədi, gör ki, yoruldu. Getdi istirahat edəmək. Gör ki, yəni oxşadılar bəşərə. Eyb, eybdir bu, eyb sifətdir. Allah heç mürgüləmə, yatmaz. Yəni bizə bənzər deyil. Eyb sifətlərdir. Bunlar hamısı ilhadlıqdır. Həmçinin ilhadı növlərindən şeyx buyurur rahimehullah, abidullah. Necə ki, məsələn, cəhmiyyələrin ilhadı. Cəhmiyyələrin ilhadı. Məsələn, Allah subhanətlərinin sifətlərini təatil elədilər. İnkar elədilər mənasını. Və ya məsələn, əşarilər kimi. Onlarda da ilhaddır. Dedilər ələ, nə? Qüdrət. Və s. Yəni, fikir verirsiniz, qardaşlar, yəni, hamısı nədəndir? Ola bilsin, haqqı istəyiblər. Ola bilsin, qorxurlar küfrə düşsünlər. Və s. Lakin, ifrata varıblar, azıblar. Allahın naqisliyi ilə təsvir ediblər, Allahı oxşadıblar. Və s. Hamısı ondandır və ən böyük də səbəblərdən, qardaşlar, sələfin yolundan çıxmaq. Onlar gər sələfilərə tabi olsaydılar, həm də ayələ nazır olurdu da sahabələrə. Necə gəlirdi, hələ də deyirdilər. Nəsə təəccüblü bir şey olanda soruşurdular. Sifətlər barədə soruşmadılar. Necə gəlir, olsa da qabul eləmişdilər və salam. Və demədilər ki, ələ qüdrət. Başqa məna verməmişdilər. Ən ehtibarlı əqidə budur, qardaşlar. Ona görə biz Allahın sifətləri, isimlərin aydındır, isimlərdə problem yoxdur və sifətlərdə də müxaliflərlə əsasən problemlərimiz var. Onlar təatil edirlər, təkif edirlər və ya təmsil edirlər, vara təhrif edirlər, bizsə necə gəlib o cür ispat edirik qardaşlar. Və keçən dəfə qayda dedim,
Yəni Allah Taala'nın sifətlərində söz, mövqe necə ki Allah Taala'nın zatındadır. Kim bunu şərh eləyər? Allah Taala'nın sifətlərində mövqeyimiz Allah'ın zatında kimidir? Nə deməkdir o? Yəni tutaq ki Allah Taala'nın sifətlərində mövqeyimiz, yəni Allah Taala'nın görməyi, eşitməyi, qalxmağı, nazil olmağı, görməyi, eşitməyi, əli, üz, bütün sifətləri zatı kimidir. Yəni zatında biz deyirik var, amma bilmirik necə, sifətlərində də həmçinin eyni. Yox, əgər desək, sifətləri ayrıdır, aparıq olar, gəl onda zatına nə deyirsən? Deyirlər, yox, zatı var, bilmirik. Deyirik, onda onlar da elə deyirlər, yoxsa ziddiyyatdasınız. Aydın oldu. Aydın oldu yanlışdır. Var. Sifətlərdə mövqeyimiz zatıdır kimidir? Var. Sifətləri də var. Bilmirsən necədir zatı? Sifətləri də hələ bilmirik necədir. İspat edirik. Hər ikisini ispat edirik. Ayırmırıq. Aydındır. Və ya məsələn, sifətlərində necədir? O birisi sifətlərində də eyni. Bəzi sifətləri necə ispat edirik? Bütün sifətləri də eyni ispat edirik. Bu nə deməkdir? Yox, məsələn, təbii ki, sələflər bu qaydaları müxalifləri rədd eləmək üçün deyirlər. Məsələn, möhtəzilləri gətirəndə o qayda əsasən möhtəzillərə aiddir ki, onlar deyirlər, sifətlərini inkar edirlər, bir dənə varlıq sifətini ispat ediblər. Biz onlara demiş ki, yaxşı, varlığın onda bizə deyil. Deyir, varlıq var, amma bilmirik necə. Demiş ki, onda sifətlər də belə deyil. Sifətlərə nöş təhrif edirsiniz, tatlı. Amma o sifətlər, bəzi sifətlərdə mövqey necədir? O birisi sifətlərdə də eynidir, o əşarilər də əsasən. Çünki onlar 7 dənə sifəti ispat ediblər. 7 dənəsini. Qalınların təhrif ediblər. Biz deyirik, ha, 7 dənəsini ispat edirsənsə, bunları da ispat elə də. Bunları nə üçün ispat eləmsən? Deyir, oxşayır. Əgər oxşayırsa, 7 dənə də oxşayır. Deyir, o 7 dənə oxşalıq yoxdur. Əgər elədirsə, hələ bu 7 dənə necə ispat eləmsən, onları da ispat elə və salam da. Yəni, ziddiyyatdadırlar. Yəni, sifət mövzusunda, qardaşlar, sifət mövzusunda, Allahın sifətləri var idi. Ən ziddiyyatda əşarilərdir. Ən ziddiyyatda əşarilərdir. Yəni, qəribədirlər. İspat eləyiblər bəzən. Məsələn, Allahın görməyini ispat eləyiblər. Deyiblər, qiyamət günü görəcəyik. Amma bilinməyəcək. Necə yəni bilinməyəcək? Onu nə görəcəksən? Onun nə fayda oldu görməyədə? Allah Taala buyurur, vücuhu yevme izin nazirə. O gün üzlər ona baxacaq. İlə Rabbihə nazirə. Yəni gözlərlə görəcəklər Xaliqi. Onlar bilsə nə deyirlər? Yox, əgər deyir, Xaliq gözün içinə girdisə, deməli məhdud. Belə şübhə gətirirlər. Məhduddur. Ona görə bilirsiniz, birinci yəni axirətdə biz necəyik indi hələ olmayacaq. Ola bilsin, başqa cür olacaq. Çünki Allahı indi görmək mümkün deyil. Amma axirətdə görmək varsa, cənnətdə görmək varsa deməli başqa cür olacaq hər şey. Aydın yadaşlar. Yəni iki qayda ki var. Sifətlərində necədir mövqe? Zaltında necədir? Sifətlərində də eynidir. Və ya bəzi sifətlərində necə deyirik, deyirsiniz, o birisi sifətləri də eyni, həmən də deyin və salam. Əsasən, möhtəzilən əşarları burada bu qaydalarda rəddi olan, batır olmağı, ziddiyyatda olmağı göstərir. Aydındır. Biraz diqqətli olun, biraz ağırdır. Ağır deyil, belə də. Diqqətli olasan gəlir. Allah bizə işli faydalardan etsin. Elhamdülillah, indi gələn məclisimizdə davam eləyərik. Allah Şeyxülislamə da rəhmət eləsin. Salamu aleykum və rəhmətullah.